Axşamınız xeyir millət, necəsiz? Və mən bu videonu artıq 4-cü dəfədən çəkirəm. Çünki bu mənim telefonum niyəsə bu videonu çəkmək istəmir. Desən istəmir ki, mən hamıya belə yaxşı informasiya verim. Nəysə. Bu video məndən çox adam xahiş eləmişdi. Çünki çox adam məndən soruşurdu ki, mən geyimlərimi hardan alıram. Çünki onlar mənim paltarlarımdan heç yerdə demək olar görməyiblər. Yəni özümü tərifləmək kimi olmasın, amma çox adam soruşur ki, mən paltarları hardan alıram. Və ümumiyyətcə mən belə video sizin üçün eləmək istəyirəm. Çünki mən bu vaxta kimi belə video görməmişəm. Yəni mən hətta internetdə yazdım, heç bir video çıxmadı. Yəni YouTube-da yazdım, bu tipdə heç bir video çıxmadı və yəqin ki, mən birinci olacağam. Demək, mən bu günlər sizinlə second handlər haqqında danışmaq istəyirəm. Ümumiyyətlə bizim ölkədə bunun haqqında danışmaq bir qədər qəribə sayılır. Yəni çox adam deyir, second hand, few, belə danışılır. Amma mənim üçün bu heç də few deyil. Məncə qiyməti 15 manat olan paltarı gedib 100 manat almaq fewdur. Gəlin, mən sizə ümumiyyətcə danışım. Nə var, nə yox, second hand vəbşə nədir? Aşağı second handlər elə bir mağazalardır ki, haradakı ikinci əl paltarlar satılır. Yalnız paltarlar yox, second hand mebellər də ola bilər, bijuteriya da ola bilər. Hətta bijuteriya second hand olanda onun qiyməti daha da artır. Mebellər olanda əlbəttə ki, azalır və paltarlarda da həmçinin paltarlarda lap da qiymət düşür. Demək, second hand mağazaları ümumiyyətcə bizdə deyəsən memi adlanır və bizim millət ölür hər şeyin adını çox pis günə qoymaqdan ötürü və memi adı çox pis səslənir. Gəlin second hand deyək buna. Demək, second handlər haqqında stereotiplərdən başlamaq istəyirəm. Birinci stereotip odur ki, çox adam deyir ki, second handdə çirkli paltarlar olur, deşikli paltarlar olur, nə bilim, belə şeylər. Xeyr, əlbəttə siz belə paltar tapa bilərsiniz. Əgər 30 dənə paltar içində 1 dənə və yaxud 2 dənə elə paltar tapa bilərsiniz. Amma elə secondlar var ki, orada həqiqətən çox pis paltarlar satılır. Çox köhnəlmiş, tozlanmış, yəni artıq geyiniləsi halda olmayan. Sadəcə siz onu alıb əski kimi istifadə edə bilərsiniz evdə toz silmək üçün. Belə paltarlar satılan secondlar da var. Amma elə secondlar var ki, orada yaxşı paltarlar satılır və bəzən siz hətta elə paltar tapa bilərsiniz ki, həmin paltarın üstündə onun kağızı da olur. Yəni ki, bunu heç vaxt geyinməyiblər. Və mən indi sizə danışacağım, bu necə baş verir. Buna elə keçək ikinci stereotipə. Çox adam deyir ki, second handdə ölü paltarları satılır. Həyətdə uşaqlar sakit durdu. Yəni, bu nə dərəcədə düzgün fikirdir. Yəni ki, insan ölən kimi onun paltarını second-a göndərirlər. Mən başa düşmədim. Bu nə dərəcədə ağıl, yəni hansı axmaq bunu özündən çıxardıb da, lap hətta elə olsa da, yəni ki, əgər kiminsə qohumu rəhmətə gedib və onun paltarlarını bilmir neynəsin, verirsə second hand-ə, bunun nəyi pisdir ki? Əksinə o paltarı satmır və təbiəti çirklənir, paltarı atmır və heç nəyi çirkləndirmir. Yəni, cəmaata kömək kimi həmin paltarları satır. Burada pis bir şeydir, mən görmürəm. Və gəlin mən sizə danışım, ümumiyyətcə second handlərə paltarlar hardan gəlir? Amerikada, Avropada, əsasdakı Avropada zibil atmaq çox baha başa çıxır. Elə Yaponiyanın özündə də. Yaponiyada insanlar zibil atmamaq üçün hər şeyi eləyirlər. Hətta o zibilə görə pul ödəyirlər. Bir dənə bizdə deyək, kim pəncərədən paket atır. Avropada, Amerikada və Yaponiyada zibilə çox böyük önəm verilir və ümumiyyətcə belə ölkələrdə zibili, yəni əgər misal üçün siz bir evdən başqa evə köçürsünüzsə, həmin əşyaları atmaqdan çox onları satmaq daha əlverişli olur insanlara, nəinki zibilə görə pul ödəmək. Yəni o zaman onların o paltarları satmağından, verdiyi puldan onlar daha çox qazanırlar, nəinki onu zibilə atmaq pulundan. Yəni orada daha çox pul çıxır. Buna görə də belə paltarlar, belə əşyaların hamısı göndərilir belə second hand mağazalara və ona görə də siz bəzən burada hətta geyinilməyən paltar da tapa bilərsiniz. Mümkündür bu insan alıb bu paltarı, sonra geyinməyib və sonra artıq onun xoşuna gəlməyib və sadəcə onu satıb. Və yaxud yaxşılıq etmək üçün həmin paltarları elə-belə də verə bilər. Çünki çox adam belə eləyir. Misal üçün, çoxlu Hollywood ulduzları və s. öz köhnə paltarlarını sadəcə verirlər insanlara. Yəni, belə şeylər də ola bilər. Mən sizə second handlərin müsbət və mənfi cəhətlərini danışmaq istəyirəm. Görəsən, hansı daha çoxdur? Müsbət yoxsa mənfi? Demək, müsbətlərdən başlayaq. Müsbət cəhətlərdən birincisi, paltarlar çox ucuz qiymətədirlər. Siz ora gedib hansısa bir super kurta bir köynəyi, futbolkanı 3 manata ala bilərsiniz, 5 manata ala bilərsiniz və heç kim də bunu bilməyəcək ki, siz onu belə ucuz qiymətə almışsınız. Misal üçün,
mən yadımdadır ki, mənim bir köynəyim var idi. Mən onu heç yadımda deyil, 5 manat almışdım və yoxsa neçəyə. Hamı mənə belə, sən onu hardan almısan? Mən dedim, second hand. Elə bu köynəyin özü məndə Instagramda nə qədər adam soruşub ki, bu Kurt Cobain'lə olan köynəyi hardan almısan? Second hand. Özdə qiyməti də heç 6 manatdan baha deyildi deyəsən, yadımda deyil tam. İkinci müsbət cəhət odur ki, paltarlar ucuz olmağından, yəni ki, onlar çox keyfiyyətlidirlər. Çünki bu paltarların çoxusu tanınmış dizayn brendlər tərəfindən olunan paltarlardır. Yəni, əgər siz gedib hansısa bir 10 manata köynək alsınız, o sizə heç bir həftə sizdə o köynək qalmayacaq. O ya cırılacaq, ya artıq rəngi körlanacaq, ya rəngi gedəcək, 10 manata dəyməyəcək o. Amma siz gedib second hand-dən hansısa 10 manata nəsə alsınız, sizdə o illərlə də sizə o, yəni ki, həmin paltarla illərlə bir yerdə olacaqsınız. O sizə kömək edəcək. Hər zaman, yəni ki, narahat da olmayacaqsınız ki, o körlanar, cırlar, pozular və s. Belə. Üçüncü müsbət cəhət, second handlərdə çoxlu brendlər olur və bu yalan deyil. Bizdə Azərbaycanda H&M brendi yoxdur, yəni bu mass market brendi yoxdur. Amma məndə H&M-in çoxlu paltarları var, çünki mən onları second hand-dən almışam və second hand-dəki paltarlar Avropadan gəldiyinə görə, həmin Avropada həmin mağazalar olduğuna görə burada həmin H&M-in paltarları gəlir. Və onlar çox qəşəng olurlar. Mən onları bəyənirəm. Burada yalnız H&M yox, burada Bershka da olur, Zara olur. Zara burası çox olur. Əsas da platyalar olur Zara'dan və şalvarlar. Mən də misal üçün sizə 2 dənə look göstərəcəm bugün həm də. Həmin lookda olan o şalvar, cins şalvarım, o Zara'nın şalvarıdır. Misal üçün qiyməti də Allah bir neçəyə etsə sizə hamısını yazacağım. Demək, Zara, Polo Ralph Lauren tapmaq olar, Tommy Hilfiger tapmaq olar. Belə şeylər əlbəttə tapmayasınız Gucci, Louis Vuitton. Daha çox tapacaqsınız belə mass market. Atmosferanın paltarları, Cosmos brendinin paltarları çox olur orada. Ona görə siz narahat olmayın paltarların, yəni ki, hardan gəlib, nədir, bəlkə kitayskidir, belə şeylər fikirləşmək lazım deyil. Sonraki müsbət cəhət də odur ki, səndə olan paltarlar ümumiyyətcə artıq ya şəhərdə, ya ölkədə heç kimdə olmayacaq. Çünki bu paltardan yəqin ki, bir dənədir. Misal üçün, mən belə köynək heç kimdə görməmişim. Bu təkcə məndə var belə köynək. Və yaxud başqa hansısa bir köynəklərim və yaxud şalvarlarım. Yəni, şalvarlar hələ, yəni ki, ona oxşar bir şey tapmaq olur. Amma misal üçün, printli köynəklər, hansısa başqa belə sviterlər, platyalar, elə şeylər artıq siz başqa heç kimdə olmayacaq. Yalnız sizdə olacaq və bu sizə belə, necə deyim, mən bilirəm də qızların o belənçin şeyi ki, ay da onda da məndə eyni paltardır. O hiss heç vaxt hiss eləməyəcəksiniz. Siz yeganə belə qəribə weirdo olacaqsınız qrupunuzda. Sən daha fərqli olacaqsan. Dördüncü müsbət cəhət odur deyə bilərəm ki, bu əla endirimlərdir. Əgər paltarın özü belə ucuzdursa, misal üçün hansısa köynək 10 manata ola bilər. Və elə mağazaları var ki, misal üçün Mega Hand. Elə Mega Hand də second hand-in sadəcə böyük versiyasıdır. Ora hər şey gətirirlər də, parçalardan tutmuş pərdələr və belə Mega Hand mağazalarında həftədə, elə bil ki, günlərlə həftədə 7 gün var, hamımız bilirik bunu və hər gün yeni bir skitka gəlir. Yəni ki, əgər paltarlar birinci gün gəliblərsə, 2, 3, 4, 5 həmin günlər artdıqca və onun endirimi də artır. Misal üçün, bir gün 20%, 30%, 40, 50 və sən ən axırıncı 90%li gündə gəlib həmin köynəyi, 10 manatlıq köynəyi 1 manata ala bilərsən. Və bundan yaxşı nə ola bilər? Məncə heç nə. İsə sizə mənfi cəhətlər haqqında danışmaq istəyirəm. Demək, mənfi cəhətlərdən biri odur ki, siz mütləq nəyisə axtarmalısınız. Yəni ki, əgər siz paltar tapmaq istəyirsiniz, siz orada çox vaxt keçirəcəksiniz və demək olar ki, əgər siz misal üçün hansısa mağazaya girirsinizsə, siz o paltarı o dəqiqə görürsünüz və onu alırsınız. Və xoşbəxt olursunuz. Amma burada siz daha çox axtarırsınız. Misal üçün nəyisə tapmaq üçün ora baxırsınız. Misal üçün, əgər köynəklər asılıb və siz onların hamısına baxmalısınız ki, birini bəyənəsiniz. Belə, bu çox adamı yorur. İkinci mənfi cəhət odur ki, razmerlər yoxdur. Yəni, əgər hər hansısa bir paltar sizin xoşunuza gəlibsə, amma siz onun amma o sizə böyüdürsə, siz artıq onun balacasını tapa bilməyəcəksiniz. Çünki həmin paltardan yeganə bir dənədir. Balacası nə böyük versiyası, heç nə yoxdur. Üçüncü mənfi cəhət isə odur ki, siz mütləq həmin paltarları alandan sonra yumalısınız. Çünki onlardan qəribə qoxu gəlir. Məhz bu
dezinfeksiya, xlor qoxusu gəlir və onu mütləq evdə gələndə adi paltarları necə yuyursunuz paraşokla. Yuyursunuz, hər şey əla olur. Yəni ki, hər şey super olur və geyinirsiniz rahat, tərtəmiz paltarlar. Belə. Bu videonun sonunda mən sizə 2 dənə look göstərmək istəyirəm. Hamısı second handdən olan paltarlarla və ümid edirəm sizin xoşunuza gələr. Və əgər siz bu videonu bəyəndinizsə, bu videonu like eləyin, kommentlər yazın və əgər second handlər haqqında videolar yenə istəyirsinizsə, mən sizin eşidirəm aşağıda yazın və mən çalışaram daha çox second handlərin müsbət cəhətləri, nəyi second handdə almaq olar, nəyi olmaz, nəyi almaq daha düzgündür, nəyi düzgün deyil. Mənim artıq təcrübəm var deyə mən sizə çoxlu tövsiyələr verə bilərəm. Ona görə aşağıda sizin kommentlərinizi gözləyirəm və bu videonu paylaşın ki, çox adam bunun haqqında xəbəri olsun, bilsin ki, second hand nədir və second handin belə pis və utandırıcı bir şey olmadığı haqqında sizə bilin, yəni çox adama da deyim. Və abunəyə görə də çox sağ olun.